izləyicilər, bazar günü və bu bazar həftəsi çox dəyərli sənətkar, xalq artisti Qədir Rüstəmov yaradıcılığı məsr olunub. Anonslardan bilirsiniz ki, biz çox gözəl hazırlaşmış hər zaman olduğu kimi verilişimizə və naneli verilişini siz izləyib bizə öz ürək sözlərinizi yazdıqca biz buna böyük bir stimul alırıq və naneli kollektivi olaraq təbii ki, bu gündə çox gözəl və maraqlı sənətkarlarla, sənətçilərlə, qonaqlarla Qədir Rüstəmov yaradıcılığına aid verilişimizi başlayırıq. Mən istədim ki, bura gələn Bakı Slavyan Universitetini biz alqışlayaq. Xoş gəlmişsiniz əziz tələbələr. Və Bakı Slavyan Universitetində uğurlar, dərslərinizə müvəffəqiyyətlər arzu edirik və özəl qonaqlarımız var. Bugün Qədir Rüstəmov yaradıcılığına aid verilişimizdə xalq artisti professor Möhlət Müslümov qonağımızdır. Xoş gəldiniz Möhlət müəllim. Və Respublikanın vektor artisti Münazim Əsədullayev, xoş gəlmişsiniz. İki gözəl sənətkar bugün bizimlə bərabərdirlər. Və Qədir Rüstəmovun ailəsi, Bəkir Rüstəmov, Qədir Rüstəmovun qardaşı, xoş gəldiniz. Azər Rüstəmov, Qədir Rüstəmovun oğlu, xoş gəlmişsiniz. Sədar Rüstəmov nəvəsi, xoş gəldiniz. Buyurun, Bəkir müəllim, ürək sözlərinizi eşidək. Xoş gəldiniz verilişimizə. Öz minnətdarlığımı bildirirəm, razılığımı bildirirəm. Yada salmışsınız. Mən razılığımı bildirirəm bu təşkilatçılara. Kim əziyyət çəkib, kim bu həddən artıq böyük işlər görülüb burada. Rəhbərlərinə, hamısına mən minnətdarlığımı bildirirəm. Qədirin ailəsi mən başda olmaq şərti ilə. Baba deyib, oturub burada. Bunun adından da bir yerdə öz təşəkkürümüzü bildiririk. Minnətdarlığımızı bildiririk. Çox sağ ol deyirik. Qədir Rüstəmovun oğlu Azər bəy, xoş gəldiniz verilişimizə. Çox sağ olun. Mən əvvəla bu günü mənim atama, Qədir Rüstəmova həsr elədiyinizə görə mən yox, bütün Azərbaycan xalqı sizə minnətdar olacaq. Çünki Qədir Rüstəmov bütün Azərbaycanı sevir, çox sevir. Bəli. Sizə öz minnətdarımı bildirirəm. Qədir Çərkəzoğlu Rüstəmov 20 noyabr 1935-ci ildə Ağdım rayonunda anadan olub. Orta məktəbi bitirdikdən sonra Asəf Zeynallı adına Bakı Orta İxtisas Musiqi Məktəbində xalq artisti Hacı Baba Hüseynovdan dərs alır. Gənc Qədir burada muğamın sirlərini mənimsəyir. Tələbəlik illərində Əsən Dadaşovun təşəbbüsü ilə Sona Bülbüllər xalq mahnısını lentə yazdırır və bu onun sənət yolunda sönməyən bir işıq olur. Asəf Zeynalı adına Bakı Orta İxtisas Musiqi Məktəbinin təhsilini başa vurduqdan sonra Üzeyr Hacıbəyli adına Ağdam Orta İxtisas Musiqi Məktəbində təhsil alır və Qarabağ Xanəndəlik Məktəbinin incəliklərini öyrənir. Nadir istedadı, məlahətli səsi və özünə məxsus ifa tərzi qısa zamanda gənc Qədiri xalqa tanıdır. Qədir Rüstəmov Qarabağ Xanəndəlik Məktəbinin görkəmli nümayəndələrindən birinə çevrilir. Sənətkarın ifasında Sona Bülbüllər, Apardı Sellər Saranı, Laçın, Sarı Gəlin kimi nəğmələr çox sevilir və Qədir Rüstəmova şöhrət qazandırır. Sənətkarın ifasındakı muğam dəstgahları o cümlədən Raz və Çağırgah musiqi mədəniyyətimizin qızıl fonduna daxil olur. Musiqi tarixinə əvəzsiz ifalar bəxş edən Qədir Rüstəmov 1992-ci ildə Azərbaycan Respublikasının xalq artisti Fəxri adına 1997-ci ildə Şöhrət Ordeni və Prezidentin fərdi təqaüdünə layiq görülür. Ömrünü musiqiyə həsr etmiş Qədir Rüstəmov həyatın zalım üzündən yan keçə bilmir. Böyrək çatışmazlığından uzun müddət əziyyət çəkir. Müalicə olunsa da xəstəlik ona qalib gəlir. Azərbaycan xalqı sevimli sənətkarını, nadir istedada sahib xalq artisinə uzun çəkin xəstəlikdən sonra 14 dekabr 2011-ci ildə Türkiyədə müalicə aldığı zaman itirir. Bənzərsiz muğam ustadının səsi, oxuduğu əvəzsiz ifaları isə onu sevən xalqa miras qalır. Bugün naneli verilişi xalq artisti, şöhrət ordenli, sevimli sənətkar Qədir Rüstəmov yaradıcılığına həsr olunur. Xalqın çox sevimli sənətkarı Könül xanım Kərimova, xoş gəldiniz. Dəyərli gecədə iştirakına görə çox şadam. Bugün
gözəl deyərdim, yaşının az olmasına baxmayaraq elə yaşının sənətkarı deyərdim. Mirəlləm çox istedadlıdır. Bugün Mirəlləmlə birlikdə mən bir gözəl duet ifa eləyəcəm. Mirəlləm Mirəlləmov, doğru söylədiniz Könül xanım. Ümumiyyətlə Nanəli verilişində çox sevilən iştirakçılardan biridir və xüsusən də tamaşaçılar ekran qarşısında oturub Mirəlləmi gözləyən o qədər tamaşaçı var ki. Buyurun Mirəlləm. Azərbaycan musiqisi, Azərbaycan muğamı yaşadıqca Qədir Rüstəmovun musiqiləri yaşayacaq və bu əsrlər keçsə də belə olacaq. Mən də çox şadam ki, bu gün bu gecədə iştirak edirəm. Dəyərli sənətkarın gecəsində Allah qəni-qəni rəhmət eləsin. Buyurun, Mirəlləm Mirəlləmov və Könül xanım Kərimova səhnəyə. Salacaqdır məni qana gözləri, salacaqdır məni qana gözləri. Başlayar
Sevimli səsi Könül xanım Kərimova və Mürəlləm Mürəlləmov. Sizə təşəkkürüm bizdən, çox sağ olun. Kədir müəllim bizim müxtədim sənətkarımızdır. Siz də çox olun ki, bu gün onu yaşadırsınız. Onsuz da o, hər gün yaşayır xalqın ürəyində. Elə bir Azərbaycanlı ailəsi yoxdur ki, istəyir dünyanın o başında yaşasın. Valla, mən adamlar tanıram ki, hər gün sona böbürlərə qulaq asırlar. Nə üçün gəlməz qulaq asırlar. Mən hələ tələbə ikən 69-cu ildə Asif Zeynalda oxuyurdum. Orada bir indi fəvvarələr bağı deyirlər. Orada bir val oxutdururdular. Bir gün dərsdən çıxdıq, gəldik, gördük ki, səs bürüyüb bağı. Qədir Rüstəmov sona bürlər. Onda biz Qədir Rüstəmov tanımırdıq. Qədir Rüstəmov tanıyan yoxdu. Amma o qədər gözəl bir ifa oldu ki, o oxumağı ilə də tanınmağı bir oldu. Bəli. Amma cəmaat onun sifətini görmür. Azərbaycan Respublikasının xalq artisti Nəsbər Xamdost Əliyeva, xoş gəldiniz. Sözsüz ki, bu gecədə bir sənətkarın gecəsinə yığışmışıq, işığına yığışmışıq. Və böyük məmnuniyyətlə Qədir Rüstəmovun mahnılarına müraciət eləmişik. Onun yaradıcılığı deyib də bugün Nanəlinin qonağı olmuşuq. Mən inanıram ki, bugün tamaşaçılarımız böyük sevgi ilə, böyük istək ilə və səbirsizliklə Nanəlinin, bax, bu verilişin gözləyəcəklər. Çünki Qədir Rüstəmovun yaradıcılığı, Qədir Rüstəmovun sədası nəinki Azərbaycanda, Azərbaycandan kənar ölkələrdə oxunulub, ifa olunub. Nanəliyə qaydanda böyük sənətkarların yaradıcılığı bugün hər birimiz üçün, şəxsən müğənnilər üçün, sənət adamları üçün çox önəmlidir. Təşəkkür edirik, çox sağ olun. Və Nəsbərə xanım, siz bugün oxuyursunuz, dəyərli sənətkar, Respublika Əməkdar Artisti Zakir Əliyev ilə. Zakir müəllim, buyurun. Qeybdən gələn bir səsdir, Qədirin səsi. Allahın ruhunu şad eləsin və Qədir müəllimin oxuduğu sona bülbüllərə mən şəxsən həmişə qulaq asanda o muğam yerində həmişə kövrəlləm. Çünki doğrudan da elə bir ecazkar səsdir ki, hamını sehirləyib, hamı o sehrə düşür. Bu doğrudan da Allahın bir lütfidir, Allahın bir bəxşişidir Qədir Rüstəmovun Azərbaycan xalqına Tanrı bəxş eləyib. Allah ruhunu şad eləsin və bugün biz, mən gözəl sənətkarımız Nəsbər xanımla bir qara gilə mahnısı ifa eləyəcək inşallah Qədir müəllimin repertuarından. Bəli, sonra da Qədir Rüstəmovun ev sifasını eşidəcək. Buyurun səhnəyə. Müzik
gülə uyan adam sən. Nə gözəl xəlq eləyib yaradan səni, qara gülən yaradan səni. Götürüb mən qaçaram aradan səni, qara gülən aradan səni. Götürüb mən qaçaram aradan səni, qara gülən aradan səni. Ağacılaydı yolda Yeah.
düşəm misrinə baxdıyəm. Hər kiz ləvi şirin və bənzər şəkər olmaz ayəm. Anam, anayəm, anam, anayəm, öldüm anayəm. Gözün yaşın, qara gülən ağlama.
dəyərli sənətkar Zakir Əli və Nasbəri xanım Dostəliyeva, çox təşəkkür edirəm. Əminəm ki, Nasbəri xanım haçansa kövrələndə Qara Gilə mahnısını ona həsr edənlər az olmayıb zamanda və çox sevilən xalq mahnılarından birini ifa etdiniz. Və elə gəlin bu ifadan sonra dəyərli sənətkar Qədir Rüstəmovanın ifasını eşidək. Babək Neftəliyev Azərbaycan Respublikasının əməkdar artisti, xoş gəldiniz verişimizə. Mən də Qədir Rüstəmovun demək olar ki, bütün ifaları ilə bu yaşıma gəlib çatmışam, onun oxumaları ilə böyümüşəm. Və siz bugün Elnarə xanım Abdullayeva ilə oxuyacaqsınız. Azərbaycan Respublikasının əməkdar artisti, xalqın çox sevdiyi sənətkar Elnarə xanım Abdullayeva, xoş gəldiniz verişimizə. Mənim üçün çox xoşdur ki, bu günləri Qədir Rüstəmov yaradıcılığına müraciət eləmişsiniz və biz də sizinlə bərabər. Və bu günləri Babəylə ikimiz bir Qədir Rüstəmov repertuarından ayqız. Buyurun. Mama
eşkini qəlbindən sən gizlədirsən. Olmaz, olmaz, ordan gəlmə dalınca, sənə yar vermərəm nişan olunca. Olmaz, olmaz, ordan gəlmə dalınca, sənə yar vermərəm nişan olunca. Thank you.
səndən yar çəkmərəm mənim olunca ağlan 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 gəlmə dalınca səndən yar çəkmərəm mənim olunca nişan olunca mənim olunca mənim olunca Azərbaycan Respublikasının əməkdar artistləri çox dəyərli iki səs Babək Neftəliyev və Elnarə xanım Abdullayeva. Çox təşəkkür edirik, çox sağ olun. Heç məni dindir, bəz ay sona büldür. Birazdan Nanəlidə. Mən bilirəm ki, Azər bəy, sizin çox gözəl səsiniz var, atanızın belə deyək də, genetik olaraq istedadı sizə keçib. Bir balaca mümkündürmü sizin avazınızı eşitmək? Çünki tamaşaçılar da maraqlıdır sizin səsiniz. Nə üçün gəlməz oxuyardım? Əzizim qəlbiləndir, ay doğdu qəlbiləndir, əzizim qəlbiləndir. Ay doğdu qəlbiləndi Əyə desən qaldı için Bu qəlb o qəlbiləndi Əyə desən qaldı için Bu qəlb o qəlbiləndi Nanəli verişində özünə məxsus yeriniz var və sizi də nə qədər tamaşaçı sevir bilirsiniz. Səbinə xanım Ərəblidən gedir söhbət. Xoş gəldiniz verişimizə. Təşəkkür edirəm. Mən də çox xoşdur ki, xalq artistimiz Qədir Rüstəmovun yaracılıq gecəsində mən də iştirak edirəm və biz də onun repertuarından olmaz-olmaz mahnısını ifa edəcəyik. Gözəl sənət dostum, gözəl səsə sahib Eldəniz Məmmədovla. Eldəniz Məmmədov Azərbaycanın çox dəyərli səslərindən biri. Böyük fəxrdir ki, böyük sənətkar. Qədir Rüstəmovun verilişində, ona aid olan verilişdə mən də çıxış edirəm. Qədir Rüstəmov doğrudan da böyük sənətkar idi. Özünə məxsus səsi olan sənətkar idi. Bu gün də Səbinə xanımla olmaz-olmaz oxuyacağıq musiqisi də ki, Zöhrəb Abdullayeva aiddir. Buyurun səhnəyə.
Thank you.
çiçək bəhanədir. Bahar fəsli sən özün çəmən çiçək bəhanədir. Bütün sevənlərin gözüyün ümidi gül daha Azərbaycanın iki dəyərli səsi Eldəniz Məmmədov və Səbinə xanım Ərəbli. İkisi də birincilər siyasındadır. Çünki zamanında elə 10 ildən də çoxdur ki, Eldəniz bizim ATV-nin Xalq Ulduz yarışmasının birincisidir, Səbinə Ərəbli muğam müsabiqəsi yarışmasının birincisidir və bu iki birincilər çox gözəl Qədir Rüstəmovun repertuarından olmaz olmaz mahnısını ifa etdilər. Professor, mən bilirəm ki, hamı, bütün Azərbaycan xalqı bilir ki, siz çox dəyərli sənətkarları müşahidə etmişsiniz. Qədir Rüstəmov səsinin diapazonu və bu qeyri-adiliyi bu fitriyyətə söykənir, elə deyilmi? Düz buyurursunuz. Qədir Rüstəmov mənim yadıma gəlmir ki, heç vaxt məşq eləyib oxusun. Aha. Mənim başıma o qədər şeylər gətirib ki, ansamla bədaiyyətlə çıxıb deyib ki, fadiyəzindən sonra bülbüllər. Mən qalmışam, amma özü birbaşa efirə gedir. Elə yerdə dayanırdı, yol verirdi tarı kamançıya. Gəlindi, onu cavab ver. Adam onu müşahidə edəndə elə bir ki, təzə fikirə gəlirdi beyninə. Uşaqlıqda ilk dəfə Qədir Rüstəmovu görəndə mən dəhşətə gəldim, inana bilmədim. Dedim, bu real səs deyil yəqin. Bu bir uşağın təəssüratı ilk təəssürat olur. Sonra təbii ki, biz sonra onu qavrayırıq və yaxud da ki, düşünürük bu necə ola bilər. Amma mən ilk dəfə Qədir Rüstəmovun səsini tanıyanda, uşaq olanda görüntülər var. Böyük Ağdamdan konsertdən də o görüntülər. Dedim, bu real bir səs deyil, bu necə bir ilahi bir səsdir? Yəni, indi bugün dərk edirəm ki, həqiqətən də bugün Qədir Rüstəmov sağ olsaydı, nə qədər yenə də dəyərli, təbii ki, bizim mahnılar... Elə bir ruhlarla danışır, diyor. Elə bir göylərdə uçurdu. Mənim yadıma gəlir ki, Qədirlə radio-televiziyaya həmişə razılaşıblar. Çünki onun nazı ilə oynayıblar. Mənim yadımdadır, biz onunla zapisə gələndə ancaq Qədir deyil, yox,
Mən saat 6-da gəlmirəm. Mən gecə saat 2-də gəlirəm. Gecə saat 2-də ona vaxt verirdilər. Studiyanın qapıları açılmalıdır. Bütün qapılar açılırdı, Qədir oxuyacaq. Bağlayıq qapıları, səs gedir, onda saat 4-ü gözləyir, başınlar zat qutarsın. Hamısı da razılaşırdılar. Bir dənə radioda onun çargaz abisi var. O vaxt 25, ən yuxarısı 30 dəqiqədən yuxarı olmazdı. Qədirin zabisi 35 dəqiqədir. Pozulmaq adında şey yoxdur. Nə oxuyurdu, hamısını yazırdılar. Hələ söhbətlərimiz çox olacaq, yadınızı düşənləri deyirik. Və bir şey söyləyim ki, bəli, Qədir İslamova baxdığı zaman gördüyü ilk görünüşdə bir tamaşaçı kimi insan hiss edirdi ki, qarşısında qeyri-adi bir insan var. Mən görüntülərə əsasən söyləyirəm, yenə də deyəcəm, o ilk təəssüratlarım var ki, mən görəndə inana bilmədim, yenə də fikirləşdim ki, mümkün deyil bu cür, bu necə ağciyərlərə dolan bu qədər hava, bu diapazon, bu səs, bu real bir şey deyil, yenə də deyirəm, real bir səsə bənzəmir və ilahi bir səs idi Qədir İslamovun səsi. Və elə söz gəlmişkən, gəlin elə xatirələrdən danışdıq, Ağdamdakı konsertindən Qədir İslamovun kiçəcik bir parçaya baxaq. Sizə hər kəsin çox yaxşı tanıdığı oftalmoloq Cahid Şahbazov haqqında danışmaq istəyirəm. Azərbaycanda tibb universitetini bitirib, daha sonra isə 2005-ci ildə Ege Universitetinin göz xəstəlikləri şöbəsində uzmanlığa başlamışdır və bugün Azərbaycanda çəp gözlülük, katarakta, glaukoma və difraktiv cərrahiyyə, yəni lasik sahəsi üzrə ixtisaslaşmışdır. Cahid Şahbazovun əlaqə nömrələri aşağıdadır. Həddindən artıq qapısında çox xəstə olur. Bir daha da gözümlə şahidə oldum ki, görməyə ehtiyacı olan bütün xəstələrin həkimidir. Bu məhz həkimlərin, mən düşünürəm ki, ən böyük üzərinə götürdüyü bir yükdür ki, onlara ehtiyacı olanların həkimi olsunlar. Təşəkkür edirəm sizə. Verilişimizin sponsoru Qaraca'dan Fürsət. Əziz xanımlar, baharın gəlişi ilə Qaraca mağazalarında 8%-dən 30%-ədək endirimli kampaniyalar başladı. Bu gözəl yemək dəsti ayda 39 manat 90 qəpik, toster ayda 8 manat 30 qəpik, granit qazan dəstini isə ayda cəmi 14 manat 90 qəpik ödəməklə əldə edə bilərsiniz. Kampaniyalar mart ayının 18-dən aprel ayının 1-nə dək davam edir. Əziz xanımlar, Novruz süfrələrinizi Qaraca ilə bəzəyin. Hörmətli tamaşaçılar, mən sizə baş sponsorumuz Ovqat qalbasalarından danışmaq istəyirəm. Ovqat qalbasaları Lerik, bilirsiniz ki, uzun ömürlər diyarıdır. Məhz oradan gətirilən çox keyfiyyəti xam maldan hazırlanmış qalbasa və sosislərdən ibarətdir. Ümumiyyətlə, Ovqatın o qədər çeşidləri var ki, bir kitabçaları var belə. 100-dən çox qalbasa və sosislər var orada. Yəni, hər zövqə uyğun, hər ağız dadına uyğun siz qalbasa və sosislər axtarırsınız, marketə girirsiniz və yalnız Ovqatı soruşun. Bir dəfə dadına baxsanız və hətta
hatta mən deyərdim ki, bu günə dək bəlkə yediyiniz servalat kalbasasının dadını almaq istəyirsinizsə yenidən və yaxud da ki, digər doktorski kalbasanın dadını almaq istəyirsinizsə, əmin olun ki, məhz ən yüksək keyfiyyətdə yalnız və yalnız halal süfrənin bəzəyi olan Ovqatdır. Məhz Ovqat şirkəti özünə o qədər arxayındır ki, suallarınız olarsa, təklifləriniz olarsa bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. Məhəmməsə tamaşaçılar, təşəkkürlərim. Vəgül modalar evinədir. Vəgül modalar evi çox məşhurdur. Və 20 ildən artıqdır ki, Azərbaycanın moda sahəsində gözəl geyimləri Azərbaycan xanımlarına təqdim edən hər kəsin çox yaxşı tanıdığı Gülə xanımı. Mən istədim rəydən alqışlayaq Azərbaycanın bu zövqlü xanımını. Və Güldə, təbii ki, siz bilirsiniz ki, özəl geyimlər var. Məhz Gülə xanımın zövqü ilə hazırlanan geyimlər var ki, hansı ki, onunla sizdən başqa heç kimdə də olmayacaq. Gülə xanım nəinki Azərbaycanda, Azərbaycanının idunlarından kənarda, ərəb ölkələrində də təbii ki, öz məhsullarını təqdim edən dəyərli bizim modellərdəndir. Və Gülə xanım, sizə əvəz olunmaz təşəkkürlər. Ailənizlə bərabər baxırsınız bu verilişə. Mən bilirəm, Azərbaycan cinsiyyətinin çox sevilən nümayəndələri ilə Nasbəri xanım özü də, Könül xanım Kərimovada və digərləri. Demək olar ki, hamı sizin o gözəl zövqünüzün dəfələrlə şahidi olub və nə xoş bizim halımıza ki, Azərbaycanımızda sizin kimi gözəl zövqlü və gözəl ürəyə sahib olan belə xanım var. Gülə xanıma təşəkkürlər. Naxçıvan Muxtar Respublikasının və Azərbaycan Respublikasının əməkdar artisti İtiram Hüseynov, xoş gəldiniz verilişimizə. Mən də çox şadam ki, belə böyük sənətkarın yararsız gecəsində nanəli verilişi olaraq iştirak edirəm. Sizi solo ifanızla, Məhz Qədir Rüstəmov repertuarından solo ifanızla hal-hazırda səhnəyə dəvət edirik. Buyurun, nə ifa edəcəksiniz? Qədir müəllimin repertuarından bugün Aman Təşir Yəlindən ifa edəcəm. Buyurun. Söze məna verər bir yol sual eylər Gözəl var bin söze məna verər bir yol sual eylər Gözəl var bir sözə aciz qalar yüz min xəyal eylər Fəqət əksilmə ilə yüksəlir təkmil olur insana Fəqət əksilmə ilə yüksəlir təkmil olur insana Fələk hər ay başında bir ikən mahir hilal eylər Pərəsiş etməz Ali Qədirə Pərəsiş etməz Ali Qədirlər Ədnaya vahitək Əki Ehtiyaz azlanları Tülkü xisal Thank you.
Qarı Sibirikasının əməkdar artisti Eytiram Hüseynov. Çox sağ olun, çox təşəkkür edirəm. Məhlət müəllim və Münazim müəllim, təbii ki, siz dəyərli sənətkarla uzun illər çalışmışsınız. Və çox maraqlıdır, gözəl dəyərli səsləri, ifaları eşitdiyi zaman sənətkarın reaksiyası. İstərdim fikirlərinizi, təəssüratlarınızı paylaşasınız və təbii ki, bugün yalnız və yalnız Qədir İslamov repertuarından mahnılar ifa olunur Nanəlidə. Bilirəm ki, tamaşaçılar çox böyük zövq alırlar verişimizdən. İlk dəfədir, 3 ildir efirdəyik, amma bu bizim qəbahətimizdir, bizim günahımızdır. Qədir müəllimə ilk verişimizi kəsir edirik, amma davamlı olacaq. İndi ehtiram, doğrudan da ehtiramlı səs də çox dəyərli səslərdəndir bizim son illərdə. Mənim ən çox sevdiyim səslərdən, öz ehtiramı mən indi yox, uşaq yaşından tanıyıram. Maşallah, Allah saxlasın. Ehtiram bugün o mahnıya bir növ elə bir ki, öz dəsti xəttin gətirdi, özü kimi oxudu. Amma bunu nə qədər öz dəsti xətti gətirsən də bu mahnıya, özün kimi oxusan da, bu mahnı oxuyan kimi nəsə, bu da Qədir Rüstəmovun adı ilə bağlıdır. Bu nə deməkdir? Deməli, ölməz sənətkardır Qədir Rüstəmov. Doğrudan da Qədirin səsi hər dəqiqə bizim qulaqlarımızdadır. Allah rəhmət eləsin. Allah rəhmət etsin. Təşəkkür edirik. Və Niyazi müəllim. Bir xatirə də danışım sizin üçün. Bu təsadüf edir 70-75-ci illər. O vaxtında televiziya bir dənə, Azərbaycan Dövlət Televiziyasıdır. Qədir Rüstəmovu yazmaq istəyirlər. Görünüşdür. O vaxt belənçinə diyanmaq, yazmaqlar yoxdur. Canlı idi, oxu, çıx geriyidir. İndi mən də o vaxt Baba Salavanın ansamblında çalışırdım. Kemalçı çalandım. Qədir gəldi, orada bir studiya vardı. Dedilər ki, mən bunu boynuma getirirəm, rejissor dedi, mən boynuma getirirəm. Bir-bir hansını oxusun, onu yazaq, sonra obusları da yazaq. Qədirə belə etdilər də, Qədir biraz şuluqdur. Hələ əvvəldən şuluq olub o. Onun, çünki onun qardaşı Bəkir müəllimdən mən qonşuyam, o, mən o barədə danışıram. Hələ belənçinə Qədiri yazdılar. Bir, iki nömrə yazdılar. Lentə yazdılar. İndi istəyirlər, yəni yasına Qədir yoxdur. Qədir ərdədir, Qədir deyir, mən sıxılıram, burada mən gedirəm. Çıxdılar, getdilər, gördülər ki, Qədir oturub çayçıda çay içir. Efir gedir belənçinə. O vaxt Qədir bab belənçinə bir sənətkar oldu. Cəmaat onu tanıdı. Ondan qabaq Əhsən Dadaşovun ansamblında çalırdı. Onda Əhsən müəllim sağdır Məhəmməd müəllim. O Qədir Rüstəmovun sona bülbüllərində mən deyərdim ki, bizim çox böyük sənətkarımız Əhsən müəllimin böyük bir rolu oldu. Ondan sonra gəldi bizi ilə də birinci dəfə bilmirəm kim gəlmişdi. Dedi ki,
Qədir bir dənə də sonu bülbüllərdən başqa bir mahnı oxuyacaq. Nədir? Olmaz olmaz. Olmaz olmaz da o oxudu. İndi bu günləri şəxsən mənim əzizimdir ehtiram. Həqiqətən deyirəm, mən tərif olmasam. Ehtiramın qabiliyyəti, sənəti göz qabağındadır o. Ehtiram, demişdim sənə, bax, bugün də deyirəm, o səs sənin deyil. O səs xalqın səsidir. Sənə əmanət verilib, o əmanəti qoru yenə. Bugün də çalışırsan. Oxuduqların qeyri-adidir, səsin də qeyri-adidir. Allah sənin səsini qorusun. Bizim musiqiçilərə də mən çox bir təşəkkürümü bildirirəm. Sağ olsunlar. Mən özüm də instrumentalistəm. Bəli. Ona görə sağ olsun. Asif Kərim, ona da təşəkkür edirik. Ansambl rəhbəri. Aşıq Samirə ilə Aşıq Əli Nanəli verişinin çox sevilən iştirakçıları və Azərbaycan xalqının çox sevimləri. Buyurun, söz sizədir. Bugün doğrudan da Qədir Rüstəmov gecəsində iştirak eləmək bizə xüsusilə başqa bir önəm daşıyır. Çünki aşıq olaraq onun repertuarından mahnı ifa eləmək bizim özümüzə də çox maraqlıdır. Mən özüm yerimə danışıb sonra aşıq əl özüm danışar. Şəxsən mənim özümə çox maraqlıdır. Və bir şey qeyd edeyim ki, hər sənətkara nəsib olmur ki, o ifa dəstixətli ilə və səsinin rəngi ilə seçilsin, sevilsin. Qədir Rüstəmov elə o sənətkarlardandır. Allah biz gənclərə də nəsib eləsin ki, bax elə xatirələrdə gözəl ifalarla yaşayaq. İnşallah. Doğrudan da böyük sənətkarın gecəsində mənim üçün böyük bir şərəfdir ki, iştirak edirəm. Bir həm aşıq kimi hər dəfə dəvət eləmişsiniz, çox sağ olun. Amma bu dəfə biz bir həm xanəndə kimi, həm bir müğənni kimi deyim, yəni xalq mahnılarının ifaçısı kimi dəvət eləmişsiniz. Çox sağ olun bu növbədə. Və ilk dəfədir ki, bizim əlimizdən axırı bir mahnılıq da olsa, bir havalıq da olsa sazı ala bildiniz. Aldıq əlinizdə. Amma bir havalıq ha. Bəli. Çox sağ olun, var olun. Kirvanın yolları mahnısı ilə Aşıq Samirə ilə Aşıq Əlini dəvət edirik. Oh, oh, oh.
Qəlbim kədərdən bir damalanda Qəlbim Qəlbim kədərdən bir damalanda Ümidim kədərdən yarpaq olanda yolanda Sevrəm deyəydin kaşsam olanda Sevrəm deyəydin kaşsam olanda Qəbrimin üstünə gəlin mən damar ki Bay, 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 Səbrim tükənibdi səbr eyləməkdən Yorulub baxmaqdan yola gözlərim Bir səni axtarır, bir də gəncliyi Boylandıqca sana, sola gözlərim bana Mən dedim olmayan əhdə vəfasız Manam, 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 manam Mən dedim olmayan əhdə vəfasız Məhəbbət soyuq, eşq baharsız Sənə həsrət qala, qala gözlərim Aman ayda, ay can Xalq arasında çox sevilən, aşıqlar arasında da çox sevilən bizim iki dəyərli Nanəlinin xüsusi özəl deyək ki, qonaqları. Aşıq Əli hər zaman bütün verilişlərim qonağı olub, eləli Samiri özü də ayrı-ayrılıqdır. İkisinə də dünya qədər böyük sevgim var, özləri də bunu bilirlər. Amma Azərbaycan xalqının da böyük sevgisi var. Sizi də ona görə hər dəfə dəvət etmək istəyirəm verilişimizə. Aşıq Əli və Aşıq Samirə, təşəkkür edirik, çox sağ olun. Biz sizə təşəkkür edirik, çünki bizlərin sevilməyində əsas rolu sizlər oynayırsınız əlbəttə ki. Və bugün həmişə sizin efirdə eksklüziv olur. Biz də eksklüziv olaraq Aşıq Əli ilə bu ilk dəfədir ki, sazsız sözlə oxuyur. Bəli. Neşin gəlməz, neşin gəlməz, neşin gəlməz. Birazdan Nanəlidə. Mən bugün sizə hər kəsin çox yaxşı tanıdığı oftalmoloq Cahid Şahbazov haqqında danışmaq istəyirəm. Bu yaxınlarda görünməklə bağlı böyük bir nasazlıq yaşamışdım. Son zamanlar inanın mən gözlüksüz ümumiyyətlə hər hansısa bir yazını görə bilmirdim və çox böyük çətinlik çəkirdim. Cahid Şahbazov məhz mənə
ailə üzvlərimizə, əzizlərimizə, bütün dostlarıma məhz o gözlükləri çıxartdığına görə o gözəl həkimə mən öz təşəkkürümü bildirirəm. Özümə borc bilirəm və fəxr edirəm ki, Azərbaycanın məhz Cahid Şahbazov kimi dəyərli oftalmoloqları var. Gözünüzlə bağlı bir problem varsa, demək çarəsi də var. Azərbaycanımızın fəxrlə söyləyə biləcəyimiz gözəl göz əməliyyat edən Cahid Şahbazov var. Təşəkkür edirəm sizə. Verilişimizin sponsoru Qaraca'da Fürsət. Əziz xanımlar, baharın gəlişi ilə Qaraca mağazalarında 8%-dən 30%-ədək endirimli kampaniyalar başladı. Bu gözəl yemək dəsti ayda 39 manat 90 qəpik, toster ayda 8 manat 30 qəpik, granit qazan dəstini isə ayda cəmi 14 manat 90 qəpik ödəməklə əldə edə bilərsiniz. Kampaniyalar mart ayının 18-dən aprel ayının 1-nə dək davam edir. Əziz xanımlar, Novruz süfrələrinizi Qaraca ilə bəzəyin. Mən bugün avokad kolbasalarının həm də soba sosislərindən danışmaq istəyirdim. Soba sosisləri elədir ki, evə getdiniz, tez bir zamanda nəsə hazırlamaq istəyirsiniz, amma dadlı olsun, övladlarınızın bəyənəcəyi bir şey olsun, sizin zövqünüzü, ağız dadınıza uyğun bir şey olsun. Mən Lerikdən gətirilən, xam maldan hazırlanan çox keyfiyyətli bir məhsul olan avokad kolbasa və sosislərindən danışaq istəyirəm. Siz girin marketə və orada soba sosislərini soruşun və yaxud ki, avokad kolbasalarının 100-dən çox növü var. Yəni sizə, sizin ağız dadınıza uyğun olaraq avokaddan qalbasa seçib verəcək və mən əminəm ki, sizin yalnız və yalnız bundan sonra seçiminiz Ovqat qalbasası olacaq. Ovqat halal süfrənin bəzəyi. Ovqat şirkəti özünə o qədər arxayındır ki, suallarınız olarsa, təklifləriniz olarsa bu nömrə ilə əlaqə saxlaya bilərsiniz. Hörmətli tamaşaçılar, mən hər zaman Kavai fortepianolarını ifa edirəm ki, siz bax bu akustik ifanı eşidə bilərsiniz. Royal musiqi alətlərinə müraciət etsiniz, bütün alətləri orada əldə edə bilərsiniz. Çox böyük bir endirimlər var, xüsusən də Kavai fortepianolarına. Kavai yalnız və yalnız Yaponiyada hazırlanır və artıq iki zəmanətlə ala bilərsiniz. Mən istərdim ki, çoxmasa musiqi alətləri almazdan öncə əgər Royal musiqi alətləri mərkəzində olmamısınızsa, ora müraciət edin. Nömrələr aşağıda hal-hazırda qeyd olunub və Daxili İşlər Nazirliyinin arxasında yerləşir. Bircə dəfə siz Royal Musiqi Alətləri Mərkəzində olsanız, başqa yerə müraciət etməyəcəksiniz. Çünki ən keyfiyyətli musiqi alətləri, uzun ömür sizə xidmət edəcək musiqi alətləri yalnız və yalnız Royaldadır. Heç məni dindir bəz ay sona büldür. Birazdan Nanəlidə Naxçıvan Muxtar Respublikasının və Azərbaycan Respublikasının əməkdar artisti Etiram Hüseynov. Bizim çox gözəl səsə malik, gözəl istedadı Kamilə xanımla bir yerdə nə üçün gəlməz? Şəfiq Axundova musiqisi olan Qədir müəllim repertuarından ifadə edir. Kamilə Nəbiyeva, Nanə Əliverişin təbii ki, daimi iştirakçısı. Buyurun. Mən də özümü çox xoşbəxt ifaçı hiss edirəm ki, məhz Qədir Üstəmov yaradıcılıq gecəsində mən də iştirak edə bilirəm. Təşəkkür edirəm sizə. Çox sağ olun dəvət üçün. Biz təşəkkür edirik və Etiram Hüseynovla Kamilə Nəbiyevanı bura dəvət edirik. Buyurun. Qalb, o qalbi məndir. Oyun qırın, kizə
Həsrətinlə zəfər alədən sərumiyum yox əcəb Qoymuş ilcanda məni bir güzarım gəlməmiş Mən bu dərdilə gələlsəm Məni məzərə qoymayım Üstümə altı tədəlir Şoxını canım gəlməmiş Deməsin Vaqif əcəl kim gəlsə mənlə canına Kim dirilə Canlara yanım Ərman yarım gəlməmiş Doyul bu durin tezarından Eşin gəlməz, eşin gəlməz Həmişə huzarımda Eşin gəlməz, eşin gəlməz Könüldə ah huzarım var Nə səbri qərarım var Könüldə ah huzarım var Nə səbri qərarım var Deməz bir qəmli yarım Azərbaycan Respublikasının və Naxçıvan Muxtar Respublikasının əməkdar artisti Etram Hüseynov və Azərbaycanın çox dəyərli səsi Kamilə Nəbiyeva. Mən hər zaman vurğu oluyuram ki, ümumiyyətlə, Kamilə çox böyük potensiala sahib bir sənətçidir. Hətta bugün biz Səbinə ilə bərabər salondan gəlirdik. Yolda söhbətlərimiz oldu və dedim ki, düşündüm ki, kəş bizdə o ölkə xaricində prodüserlər olur. Kamiləni həqiqətən də istədiyiniz, yəni üslubda Mürət müəllim, görürəm, təsdiqləyirsiniz, çox üzr istəyirəm sizin yanınızda fikir bildirirəm. Yəni çox gözəl səhnə mədəniyyətinə sahib bir xanımdır. Həm Azərbaycan xanımlığına aid bir gözəl bir xanımdır. Davranışı ilə mən neçə vaxtı bizim verişə gəlir və Kamilə dəyərli sənətkar Alim Qasımovla və Fərqan xanımla səfərə gedəcək sizə. Siz bir də Mirəlləmov Amerikaya gedirsiniz. Yolunuz açıq olsun. Təbii ki, oradan qayıtdıqdan sonra sizin o konsertlərdən olan görüntüləri də təqdim edəcək. Bir sual yarandı məndə sizi ifa etdikcə. Çox maraqlıdır. Opera səhnəsində təbii ki, biz Leyli Məcnun çox izləmişik. Məcnun rolu oynamısınızmı nə vaxtsa? İfa etmişsiniz mi Məcnun? Xeyr, ifa etməmişəm. Amma orta məktəbdə elə məktəb yəni kollektivindən olub, amma ifa etməmişəm. Amma təklif gəlib, inşallah üzümüzə gələn mövsümdən belə deyək, sentyabr, oktyabr, dekabr, əgər çatdıra bilsə inşallah. Yəni fikrimiz də var, təklif ediblər. Alınsa, qismət olsa oynayacağam. Aha, Məcnun roluna. İnşallah. Bir dəqiqə. Tamaşaçılarına bir gözəl bir sürpriz təqdim edəcəm. Kamilə Nəbiyeva, sizə Leyli təqdim olunub. Bəli, mən hazırlayıram. Siz hazırlayırsınız. Tərəf müqabiliniz Mirəlləm olacaq inşallah. Maşallah. Mirəlləmovun təbii ki, Elnarə Abdullayeva hər il konsertlər verir silsilə şəklində. Bu ildə Gözür Genar xanımla və Mirəlləmlə o səhnəni mən paylaşanda Məsuliyyəli Məcnundan bir partiya izlədik və təbii ki, Asif Kərimova təşəkkürümüzü bildiririk hər zaman. Dönə-dönə özümüz. Bunu vurğuluyuruq. Çox xahiş edirəm. Bilirsiniz ki, ekspromt bizə verilişdə yəni maraqlı məqamlar çox olur. Bir parça sizdən Məcnun hissəni istəyirəm. Kamilədən də Leylidən istəyərdim bir parça. Mənim üçün çox maraqlıdır. Dəyərli sənətkarlardan icazə alıram. İlk bizdə olsun. Sonra Ehtiram Opera səhnəsini izləməyə bərabər gedərik. Yandı canım hicrən vəzdi ruhi yer istərəm Thank you.
pəs qeydində dilzə istərəm Eşqi daminə giriftar olalı zar olmayam Nə bəladır ki ona böylə giriftar olubayam olubayam Qüdrətim yox ki qılam kimsəyə şərhi qəmdir öylə ki arizəyir heç dönə bilməyəm var olubam olubam gördüm o xurşud hüsnüyüm ixtiyarım qalmayan Tək bir yerdə durmağa qərarım qalmadı Rahi eşk içsə mənə ancaq fəna məhsud edir Şükür ki məhsudə yetdim intizarım qalmadı, Dilzarımda nə kim var, bilirsən? Bilirəm Yayar halı dilimizar Bilibdir, bilirəm Bilibdir, bilirəm ay Ah eylədin sən Mənim özün operasında bir kiçicik parça Ehtiram Hüseynov və Kamilə Nəbivanın ifasında oldu. 3 il bundan əvvəl Polşada Respublika günlə bağlı bir tədbirdədik və orada bizim çox hörmətli səfirimiz Həsən Həsənov dedi ki, biz çox istəyirik ki, burada Leyli Məcnundan bir hissələr səslənsin və onda Arzu Əliyeva ilə bir səfərdəydik və məcbur oldum bir günə müəyyən bir hissələri orada öyrəndim, elə oradan yadımda qalandı. Çox gözəl, Arzu xanım da opera səhnəsinin çox gözəl illərindən biridir. Hörmətli tamaşaçılar, biz verilişimiz başlayan andan etibarən təbii ki, Qədir Rüstəmovun sona bülbüllər mahnısı haqqında danışdıq. Ekran qarşısında bizi izləyən milyonlarla tamaşaçılar var və qürbətdə yaşayan azərbaycanlılarımız var. Bugün dəyərli sənətkar aramızda yoxdur, amma onu müşahidə edən iki dəyərli sənətkar, Azərbaycan Respublikasının xalq artisti Profesor Möhlət Müslimov və Münazim Məsədullayev, Respublikanın əməkdar artisti bizimlədir. Sizə ricam var, mümkündür mü Respublikanın əməkdar artisti, Azərbaycan əməkdar artisti İnar xanım Abdullayeva sona bülbüllər mahnısını oxuyacaq və Nanəli üçün bir tarix yazasız müşahidəti sizdən istəyərik. Olar mı? Thank you.
Hayat
keçən günü az yadına salay bülbül aman, aman, aman. Vurğulamaq istəyirəm. Təbii ki, Nanəli verişində bir tarix yaşanır. Azərbaycan Respublikasının xalq artisti Professor Möhlət Müslümov və Azərbaycan Respublikasının əməkdar artisti Mir Nazim müəllim Əsəd Ullayev qonağımız və bugün bir tarix yaşanır İlmar Abdullayevanı müşahidə etdir. Tüveli şarkı iki maşı və sonda iki dəyərli sənətkar bugün qonağımız oldu Möhlət müəllim və Mir Nazim müəllim. Sərdik yürək sözlərinizi eşitək bir daha. Təbii ki, mən də özüm minnətdarlığımı bildirirəm və bugün doğrudan da qədri yaşatdığımıza görə gənc nəsil adın eşidib, repertuarın bilmir. Bugün ən savab iş gördünüz Nanəli verilişi, Nanə xanım. Ki bu gənclərə xatırlatdınız Qədir Rüstəmovu, Qədir Rüstəmovun repertuarını və bizim gözəl xanəndələr, müğənnilər, yəni burada valla hamısı bir-birinə gözəldir bunlar, gözəl oxudular. Bəli. Çox böyük zövq aldım bu verilişdən. Mən Allah rəhmət eləsin Qədir müəllim. Allah rəhmət eləsin. Çox təşəkkür edirik Möhlət müəllim sizə və Nazim müəllim sizə. Qədirin bugün ruhu bizimlədir, burada durur. Allah Qədirə qəni-qəni rəhmət eləsin. Dövlətimiz də, millətimiz də Qədirə böyük qiymət verir. Ruhu şad olsun. Təşəkkür edirik. Çox sağ olun Nazim müəllim. Çox sağ olun.
Mən sonda təşəkkürlərimi bildirmək istəyirəm. Jefferson Diamond zinət əşyalarına görə özəl təşəkkürlər sizə. Makyajıma görə isə Orkideyada Afaq. Hər zaman mənə Afaq bəzir və mən artıq ora tək getmirəm. Səbinə ilə Ərəbli ilə bugün oradaydıq. Növbəti dəfə Kamiləni də aparacaq. Afaq təşəkkür edirik sizə əzizim. Çox sağ olun və saça görə Orkideyadan xanıma özəl təşəkkürlər. Fotoqrafımız, mən ona ulduz fotoqraf deyirəm, Ratmir Şərifov. Təşəkkür edirik sizə və Ratmir, çox sağ ol əzizim. Ölkə xaricindən bizi izləyən azərbaycanlılar, təşəkkür edirəm, bir daha təşəkkür edirəm. Azərbaycandan bizi izləyənlər, bölgələrdən bizi izləyənlər, mən istərdim ki, sizə özəl təşəkkürümüzü bildirək. Siz ürək sözlərinizi yazırsınız və biz bundan inanın çox böyük ilham alırıq, enerjə alırıq, güc alırıq. Çünki həqiqətən də bu verilişin böyük əziyyətləri var. Yalnız burada tamaşaçı qismində iştirak edən heyət görə bilər bunu. Tamaşaçı qismində isə bugün bizim Slaviano Universiteti, Bakı Slaviano Universitetini salamlayırıq. Əziz tələbələri qonağımız idi. Və sonda mən çox istərdim ki, dəyərli sənətkar Qədir Rüstəmov repertuarından gözəl bir ifa ilə sizinlə sağollaşaq. Bugünlük bu qədər. Növbəti həftə bizi gözləyin. Sağ olun. Salamat qalın. Ay dəli ceyran, mən sənə qurban. Ay dəli ceyran, mən sənə qurban. Çox mu çəkəndim, söylə bu hicran. Çox mu çəkəndim, söylə bu hicran. Yolların səhər axşam. Her akşam gözlerim aydın, sen sen ben.